7 Gözəl Nizami Gəncəvinin Xəmsə toplusuna daxil olan 4-cü poeması. Əsər 1197-ci ildə fars dilində yazılmışdı. Nizami bu poemanı Axsungurlar sülaləsindən olan marağa hakimi Əlayəddin Körpə Arslana həsr etmişdi. Poemanın adını hərfi şəkildə həm 7 portret, həm də 7 gözəl kimi tərcüm etmək olar. Əsərin adında metaforizm vardı. Nizami bilərəkdən söz oyunu edərək əsərə bu cür iki anlamlı ad vermişdi. Poema həm də 7 günbəz, Baburnamədə həft elahaq, yəni 7 ilahə adı ilə tanınır. Əsərin sujetinin əsasında Sasani şahı Bəhram Gül haqqında əfsanə durur. Poemanın demək olar ki, yarısı qədim mifologiyaya uyğun olaraq hərəsi bir planetə və ya həftənin gününə uyğun rəngli saraylarda yaşayan 7 gözəlin hekayələrindən ibarətdir. 7 gözəl poeması erotik ədəbiyyatın şah əsərlərindən biri olsa da ciddi mənəvi anlama malikdir. Uzun müddət yolu gözlənilən Bəhramın doğulmasından sonra təlim və tərbiyə görməsi üçün onu ərəb hökmdarı Nemanın yanına göndərirlər. Nemanın göstərişi ilə yeni möhtəşəm saray Karnak inşa olunur. Bir gün sarayın otaqlarından birində Bəhram 7 müxtəlif ölkədən olan 7 şahzadənin portretlərini görür və aşıq olur. Atasının ölümündən sonra Bəhram İrana qayıdır və taxta çıxır. Hakimiyyətə gəldikdən sonra Bəhram 7 şahzadənin axtarışına başlayır, onları tapır və evlənir. O, memarlara yeni arvadlarının hər biri üçün möhtəşəm sarayların inşa olunmasını əmr edir. Memarlar bildirirlər ki, astrologiyaya görə yer kürəsinin hər hissəsi bir planetin idarəsi altındadır və Bəhrama məsləhət görürlər ki, sarayların hər birini gözəllərin gəldikləri ölkələrə təsir edən planetlərin rənginə uyğun bəzətdirsin. Əvvəl Bəhram bu təklifə şübhə ilə yanaşsa da, sonradan arvadları üçün belə sarayların inşa olunmasına razılıq verir. İnşaat işlərinin tamamlanmasından sonra gözəllər öz saraylarında məskunlaşırlar. Bəhram həftənin hər gününü gözəllərdən birinin yanında keçirir. Şənbə günü Qara Günbəzli sarayda Saturnun hökm etdiyi Hindistan gözəli ilə, Bazar günü Sarı Günbəzli sarayda Günəşin hökm etdiyi Türkistan, Bazar ertəsi Yaşıl Günbəzli sarayda Ayın hökm etdiyi Xarəzm gözəli ilə, Çərşənbə axşamı Qırmızı Günbəzli sarayda Marsın hökm etdiyi Slavyan gözəli ilə, Çərşənbə günü Firuzəyə Günbəzli sarayda Merkurinin hökm etdiyi Məğrib gözəli ilə, Cümə axşamı Səndəl ağac rəngli Günbəzli sarayda Yupiterin hökm etdiyi Rum-Bizans gözəli ilə və Cümə günü Ağ Günbəzli sarayda Veneranın hökm etdiyi İran gözəli ilə. Bəhram gözəllərin yanına gələrkən onların saraylarının rənginə uyğun paltar geyinir. Şahzadələrin hər biri sarayın rənginin yaratdığı əhvala uyğun hekayələr danışır. Novella hekayələrin hər birinin məzmunu sevgi olsa da, Qara Günbəzli saraydan Ağ Günbəzli saraya doğru irəlilədikcə, köbut ehtiraslı sevgi ülvi ilahi sevgiyə dəyişir. Bəziləri bununla şairin insanın qaranlıqdan işığa, təmizliyə doğru keçməli olduğu yolu göstərdiyini düşünürlər. Təbii olaraq şah da bu yola keçərək yüksək mənəvi keyfiyyətlər qazanır. Acı, məğlubiyyət, xəyanət və digər hissləri yaşayan Bəhram, macəra həvəskarı olan bir adamdan müdrik hökmdara çevrilir. Beləliklə, poemanın ikinci mövzu xətti yüngül xasiyyətli Bəhramın özbaşınalıq və zorakılıqla mübarizə aparan ədalətli hökmdara çevrilməsidir. Lakin şahın öz arvadları ilə məşğul olduğu müddətdə illər keçir və onun vəzirlərindən biri taxta ələ keçirir. Bəhram görür ki, onun hökmdarlığında işlər o qədər də yaxşı deyil, qonşu hökmdarlar isə onun dövlətinin ərazisini tutmağa çalışırlar. Baş verən hadisələri təhlil edən Bəhram vəzirin bütün pis işlərin günahkarı olduğunu düşünür. O, qəddar vəziri ölüm cəzasına məhkum edir və ölkəsində qayda qanun yaradır. Bundan sonra Bəhram arvadları üçün inşa etdirdiyi 7 sarayı Tanrıya ibadət üçün 7 zərdüşlük məbədinə çevirmək qərarına gəlir. Özü isə ova çıxır və dərin mağarada itir. Mağarada Bəhram öz qəbrini tapır.